Hər bir yeni dolmuş uşağın peyvənd olunması vacibdir. Belə ki, bu məsələ ilə bağlı STV xüsusi xəbərin qonağı Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyevə danışıb. Azərbaycanda aparılan peyvəndlər könüllüdür. Bizdə qanun var, immunoprofilaktika haqqında qanun var, könüllüdür. Amma maarifləndirmə nəticəsində biz insanlara, yəni tibb işçiləri başa salırlar ki, bu peyvənd vacibdir. Ömründə bir dəfə verəm əleyhinə peyvənd alır, o da doğum evində ilk 12 saat ərzində bu peyvəndi almalıdır ki, onun uşağı 1 yaşına qədər, ətraf mühitdə verəm çöpləri var, hər bir yaşda insan yoluxa bilər. Amma 1 yaşa qədər müddətdə bu verəmə yoluxarsa, verəm meningiti verə bilər, çox ağır formada verəm verə bilər və uşaq ölə bilər. Və o peyvəndi hökmən uşaq almalıdır. Gepatit peyvəndini almalıdır, doğum evində mona vaksina ilk 12 saat ərzində alır. Sonra həmin peyvəndi 2 aylığında, 3 aylığında, 4 aylığında kombinə olunmuş vaksinin tərkibində alır. Ölkəmizdə peyvənd vurulmasına baxmayaraq vərəmə və hepatit xəstəliyinə yoluxanlar var. Bununla bağlı Afaq Əliyeva öz fikirlərini bildirib. Gepatit peyvəndi tətbiq olunub Azərbaycanda 2001-ci ildən tətbiq olunub. Və həmin vaxtdan yeni, haradasa 22 yaşı olan bir az yaşlı uşaqlar arasında, yeni yetmələr arasında haradasa 20 yaşa qədər tək-tək hallarda ola bilər olsun. Amma o da nəyə görədir? Ola bilər doğum evində ilkin peyvəndini alıb, sonra digər peyvəndlərini almayıb və lazımı təqvimə uyğun, lazım olan peyvəndləri tam axıra qədər başa çatdırmayıb. Belə hallarda tək-tək ola bilər. Hepatit B əsasən böyük yaşlı əhali arasında qeydə alınır, hansı ki, yəni 2001-ci ilə qədər doğulan və o peyvəndi olmayan şəxslərdir. Peyvənd olunanda xəstəliyin qarşısı, mən demirəm 100%, müəyyən qədər çox böyük sayda bu xəstəliklərin qarşısı alınır. Azərbaycanda infeksiyalara qarşı vaksinasiya prosesi yüksək səviyyədə təmin olunur. Hazırda ölkəmizdə 11 infeksiyaya qarşı peyvənd işləri aparılır deyə Afaq Əliyeva bildirib.